Ana olmaq məsuliyyətdir. Ancaq əfsuslar olsun ki, bunu anlamayan insanlarla qarşılaşırıq. Övladını atan, imtina edən valideynlər görürük. Dünyə uşaq gətirməklə valideyn olmaq olmur. Valideyn olmaq üçün həm psixoloji, həm də mənəvi hazır olmaq lazımdır. Bu gün küçəyə atılan bu balaca körpə bəlkə də gələcəyin bir yaxşı ailə sahibi, əskəri vətəndaşıdır. Ancaq bunu, onu küçəyə atmamışdan öncə düşünmək lazımdır. Yeni doğulan 3 aylıq körpə dekabrın 19-da axşam saatlarında Binəqədir rayonunda Gülistan küçəsində tapılıb. Dekabrın qılınc kimi kəskin soyuğuna, kimsəsizliyə necə davam gətirib 3 aylıq körpə normal insan zəkası bu fikri izah etməkdə acizdir. Onu ərazidə təsadüfən tapan insanlar polis əməkdaşlarına təhvil veriblər. Nəzərinizi çatdıraq ki, həmin e uşağının da, valideynləri də artıq məlumdur və həmin valideynlərlə ə, qanun müvafiq tədbirlər, həmin şəxslər barədə qanun müvafiq tədbirlər həyata keçirilir. Dünyaya arzulamadığı halda uşaq gətirmək, ondan imtina edib küçəyə atmaq da insanlığa sığmayan addımdır. İstisna olunmur ki, belə adamların əslində psixoloji problemləri də mövcud olur. Qeyd edək ki, hazırda körpə ilkin tibbi müayinədən keçirilib və vəziyyəti yaxşıdır. O, hazırda Təmiz Dünya Qadın İctimai Birliyinin sığınacağına yerləşdirilib. Uşaq təhfil götürdük. İndi onun sağlamlığı ilə əlaqədar həkimə yönəldəcək və e, iş açılıb 43-cü bölmədə. Çünki ananın da sənədləri var, uşağın da sənədləri var və uşağın əşyaları da yanında olub. Bir də bu hadisənin hüquqi tərəfləri var. Valideyn əgər öz uşağını ondan imtina etmək e, və yaxud ondan qurtulmaq üçün atırsa, valideynin hüququ məhrum edilər. E, Bununla bağlı mürəhiyyə yerli icra hakimiyyət orqanı məhkəməyə müraciət edə bilər, valideynin hüququndan məhrum etmə haqqında qərar çıxarda bilərlər. Qeyd edək ki, araşdırmalar davam etdirilir. AS TV xəbər komandası olaraq biz də veriləcək qərarları, atılacaq addımları yaxından izləyib məlumatlar yeniləndikcə təqdim edəcəyik. Ayşən Cümşüdova, Xalid Əliyev, Səbnə Bayramova AS TV xəbər